Biz dekolonizasiyadan danışanda tez-tez bizə damğa vururlar ki, siz millətçisiniz, e, radikal millətçi siz hətta, siz anti-rusus. Məni artıq tanıyan insanlar artıq bu bellədi ki, e, bu doğru bir düşüncə deyil. Bizim əsas e, müdafiə etməyə istədiyimiz nöqtə odur ki, bizim bir müstəmləkä keçmişimiz olub. Bu bir travmadır. Təkcə etnik türk lər arasında yox bütün bizim etnik azlıqlarımız arasında və biz bu travmalarımızı aşmalıyıq. Bunun üçün də dekolonizasiya prosesinə gecdə olsa artıq başlamalıyıq. Burada bütün dünyada bu proses gedirsə, ə, bizim də bu prosesə qoşulmamızda heç bir ə, problem yoxdur. Düzdür. Ukraynadakı müharibə ə, belə deyim təkan verdi bunu keçmiş postsovət ölkələrində belə deyək. Ə, amma gec də olsa başlamaq məncə ağıllı addımdı. Dekolonizasiyanın mənası nədir? Ə, müxtəlif imperiyaların və yaxud ə, böyük dövlətlərin, qlobal dövlətlərin tərkibə altında olmuş, xəla altında olmuş ə, xalqların və yaxud dövlətlərin Bu müstəmləkärciliyi siyasətini geriyə çevirmə prosesidir. Yəni ki, istər siyasi, istər mədəni, istər iqtisadi təsirləri olsun, özləri olanı geri almaq prosesinə deyilir. Məsələn, biz buna hazırda mədəni tərəfinə fokuslanırıq bizim bu video serialarımızda. Amma bunun fərqli aspektləri də var. Məsələn, biz əgər ingiliscə də dekolonyalizm haqqında axtarsaq, görəcəyik ki, qavamıza ən çox Afrikadan olan ə, fransız dilli filosoflar çıxır çünki ə, dekolonializm axınında birinci Martinikalı filosof ə, Frans Fanon ən məşhurlardan ən məşhurlarıdılar. Onlar başladılar. Amma təbii ki, biz ə, istər Qafqazda, istər Mərkəzi Asiyada yaşayan şəxslər olaraq ə, və yaxud Amerikadakılar olaraq biz kolonializmi müstəmlə keçirici tamamilə fərqli ə, növlərini belə deyək, ə, təcrübədən keçirmişik. Ona görə bizim travmalarımız da fərqlidir, ə, bizim həll yol problemləri və bunların həll yolları da fərqlidir. Ona görə də biz dekoloniyalizm deyəndə Azərbaycanda məs Azərbaycanı müstəmləkə halına gətirilmiş güclərdən danışırıq və bu da tariximizin hardasa 250 ilini aşağı-yuxarı belə deyək, tutan Rusiya dövləti, Rus imperiyası və onun istər bizim milli kimliyimizdə, istər bizim iqtisadiyatımızda, istər də mədəni və ya dili, dilimizdə olan təzirlərini geriyə çevirməkdən ibarətdir. Biz niyə məs Rusiya fokuslarını izah elədim bu barədə, amma siz digər ölkələrdə də baxas görə bilməzsiniz ki, məsəl üçün Fransa da özünü ingilisdilli fransız deyə təyin edən biri var və yaxud İtaliyada özünü yunandilli italyan kimi tərif edən biri var. Onlar ya fransızdılar, ya ingilislər, ya italyandılar, ya da yunandılar. Təbii ki, Avropada ıı, səhat azadlığı var, H hər hansı bir ölkəyə köçüb orada yaşaya bilər və işlərinə davam edə bilərlər. Bu ayrı məsələdir. Amma normalda öz yeni bir ölkəyə köçürsənsə, ölkənin dövlət dilini falan öyrənirsən, minimal da olsa öyrənirsən ki, öz fəaliyyətini davam elətdirə biləsən. Amma biz Azərbaycanda bu ehtiyacı görmürük. Yəni ki, insanlar çox rahat, istər xaricdən gələnlər olsun, təqaqqatçılar olsun, istər yerli azərbaycanlılar özləri olsun, bir nöqtədən sonra artıq deyirlər, "Çaxbizam, mənə nəyə lazımdır?" deyə ümumiyyətlə. Və bu disbalans yaradır. Nəyə görə? Azərbaycanda bir çox etnik azlıq var və hətta bəlkə də azlıq sözü artıq etikdir. Ola da etnik azlıq deməli lazımdır və bu icmaların arasında ə, rus icması da var, ukrayna icması da var, ə, yerli avarlar, ləzgilər, tağışlar, yəni bir çox belə icmalar var. Amma bu icmaların dillərinə olan ə, dəstək və hörmət rus dilə, başqa bir icmanın rus dilinə olan dəstəyə qədər eyni səviyyəli deyil. Bunun da ə, əsas burada əsas olan faktor təbii ki, Rusiya dövlətidir. Ərəisə gəlin biz ə, dekolonializm məsələsini artıq müzakirə etməyə başlayaq və xüsusilə də öz etnik icmalarımızın dillərinə də bir fokuslanaq. Əgər maraqlanmısınızsa, onların həyatlı kəndlərini filan gəldimisinizsə, xüsusilə də Qafqaz dilli xalqlar artıq Rusiyaya gedirlər iş tapmağa, ə, müxtəlif Rostov, Astrovskə və ya digər şəhərlərə gedirlər, iş tapmağa, yaşamğa, oxumağa və ə, Onların sayında təbii azalma prosesi gedir. Və əgər biz bu barədə diqqətli olmasaq, bu daha da sürətlənəcək və Rusiyaya köçən həmin bu bizim icmaların üzvləri, etnik icmaların üzvləri öz kimliklərini itirəcəklər, ruslaşacaqlar. Necə ki biz əgər Rusiyadakı nə qədər Tatar soyadlı insanlara baxsak, görürük ki, onlar artıq bəlkə 100 il əvvəlin əcdadları tatar olub amma artıq deyillər. Hazırda dekoloniyalizm mövzusunda saytımızda videolardan əlavə yazılara da, məqalələrə də yer veririk. Və bu məqalələrdən biri də mənim müəllif olduğum məqalədir. Linkə tıklayaraq keçid edə bilərsiniz. Amma keçid eləməmişdən və sizə həvəs olsun deyə danışıram ki, əsas mövzumuz nədir? Bu məqalədə mən Azərbaycanın mədəni həyatında, ictimai yaşayış obyektlərində əm, dünyə teatrlarda, sənət yerlərində, sərgilərdə rus dilinin süyny dominantlığından bəhs etmişəm və bunun nəyə görə problem olduğu haqqında izahat vermişəm. Və biz bu problemi necə aşa bilərik? Bu barədə də hər yolların təklifini vermişəm. Bir daha deyirəm, bizim etnik ruslara qarşı heç bir necə deyim, ailə səskiliyimiz yoxdur. Ola da bilməz ən azından və digər etnik icmalara da qarşı heç bir mənfi münasibətimiz yoxdur. Tıklayın, oxuyun, müzakirə edəy, rəyiniz varsa, fikriniz varsa bildirməyi unutmayın.